Salam değerli TikTok izleyicilerimiz. Evde ile evde, saraydı saray. Çok güzel, mükemmel bir evimizin təqdimatına gelmişik. Koridoru var ya, kuxnası var ya hanımlar. Bəh, bəh, bəh. Yerində meydançadır resmen. İlk önce bunu diyeyim ki evimiz 75 minədir. Real alıcılarını gözləyir ve real alıcılara ne olacaktır Röşən Bey? Endirim olacaq. Röşən Bey'in əlaqə nömrələri 051 558 08 28. Və eləcə də Aysun xanımın əlaqə nömrəsi 055 570 96 40. Və bu günəşli havada belə enerjik Rövşən bəyin təqdimatında evimizə baxırıq, nə edirik? Enerjimizi toplayırıq, gəlirik. Pul cibimizdə evimizi alırıq. Buyurun. Dəyərli dostumuz, evimizin qəşəng gördüyünüz kimi çöl qapısı, navesli zadlı, tam təmirli olan bu möhtəşəm gözəl həyət evinin çəkilişini edirik. Evimiz obşi həyəti 2 sot içində yerləşir. 2 sot yarımın daha doğrusu içində yerləşir. 140 kvadratda evin ümumi ölçüsüdür. Dəyərli dostlarım, evimiz yerdən 8 daşın üzərindədir. Evimizin böyrünə, arxasına keçmək olur. Evimizin zirzəmisi var. Panorama gördüyünüz pəncərələri mövcuddur. Həyət işıqlandırılması var. Evimiz geniş koridor sistemlidir. Koridorumuzun genişliyi 2 metr enində 13-14 metr uzunluğundadır dəyərli dostlarım. Gördüyünüz kimi çox geniş bir həyət evidir. Evimizin ilk əvvəl xanımlarımızı nəzərə alaraq mətbəxindən başlamaq istəyirəm. Mətbəx sanki bir zaldır, stadion kimi var. Qonaq yola salmaq olar mətbəxində. Dəyərli dostlarım, gördüyünüz kimi panoramik pəncərələri var. Çox da səliqəli və gözəl tikilmiş bir həyət evidir. İndi isə daxil olacağam evimizin əlbəttə ki, qonaq otağı olan qonaq otağına da şübhəsiz ki, qonaq otağına. Baxın, gözəl belə bir pristip olan super prestijli bir evimizin qonaq otağı var. Çox genişdir, yəni səliqəlidir. Keçirəm evimizin yataq otaqlarına. Yəni yataq otaqlarımız da yəni gördüyünüz kimi çox genişdir, səliqəlidir dəyərli dostlarım. Bütün otaqlarda televizor naqili üçün kabelli var. Hər bir şey tam hazırdır. Ev çox səliqəlidir. Betonlu evdir dəyərli dostlarım. Yəni heç bir elə belə istifadə olunmayıb. Hətta gördüyünüz kimi yerin polu belə çox səliqəlidir. Dəyərli dostlarım, gördüyünüz kimi burada digər otağımızdır və evimizin sizlərə sanitar qovşağını göstərirəm. Gördüyünüz kimi burada sanitar qovşağı, tam bütün aksesuarlar hamısı bərpa olunub, asma tavanına qədər var. Real alıcılar buyursunlar. Aysun xanımın əlaqə nömrələri 055 570 96 40, mənim əlaqə nömrələrim 051 558 08 28.